Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyənin Aralıq sahillərində görünən canlı güclü zəlzələlərdən sonra bu dəfə tamamilə fərqli bir ərazidə görüntülənib. Milli Aza Haberi istinadən xəbər verir ki, Balıkəsirin Heyvalıq qəsəbəsində küçədə sakinlərin qarşısına çıxan nəsli kəsilmək üzrə olan kiçik suiti görənləri təəccübləndirib. Sakinlər balıqçı toru ilə onu tutaraq yenidən dənizə buraxıblar. Bu da həmin görüntülər. Moskvada qatar yeniyetmə qızı vurub. Lent az yerli kivi istinadla bildirir ki, hadisə Moskva dəmir yolunun Belarus istiqamətində Moskva yaxınlığındakı Dorohovo platformasında baş verib. 16 yaşlı qız ekspres qatarın təkərləri altında ölüb. Məlumata görə qız qatardan düşüb və keçidə getməyib. Onun üçün əlverişli olan yerdə reyslə qaçmağa üstünlük verib. O yaxınlaşan qatarın fərqinə varmayıb və qızı Kaliningrad-Moskva sürətli qatarı vurub. Yeniyetmə aldığı xəsarətlərdən yerindəcə keçinib.